Hörmətli izləyicilər, hər vaxtınız xeyir olsun. Xırdalanın tam mərkəzində 2 mərtəbə, 3 otaqlı söhbət mərkəzinə gedib Kupçalı bir həyət çəkilişi təqdim edirəm sizə. 2 mərtəbə, 3 otaqlı, aşağısı sadəcə podvaldan ibarətdir. Deməli, daxil oluruq. Birinci mərtəbədə podval hissəsidir. Çox orada vaxt öldürmə. Sadəcə kladovka kimi istifadə edə bilərsiniz. Kupçalıdır, geniş otaqları var. 2 mərtəbə, 3 otaq, qiymət əla bir qiymətdir. Evin yerləşməsi çox super bir yerdir. Deməli, ev Heydər Parkına 1 nömrəli məktəbə, Masazır dairəsinə yaxın bir məsafədə yerləşir. Evə daxil olan kimi sağ tərəfdə burada bizim mətbəx hissəsidir. Videonun sonuna izləyin. Videonun sonunda evin qiymətini qeyd edəcəm. Burada bizim iri bir yataq otağı, iri bir qonaq otağı və burada uşaq yataq otağı, burada isə sanuzeli. Dəyərli izləyicilər, gördüyünüz bu evin satış qiyməti 80 min manatdır. 80 min manatdır, 2 mərtəbə, 3 otaq, Kupçalı, Xırdalanın mərkəzi 1-ci Milyonerlər məhəlləsi. Evlə bağlı əlavə sual olarsa, evə baxmaq istəsəniz, aşağıda sağ tərəfdə qeyd olunan nömrəmizlə əlaqə saxlayıb gəlib evə yerindəcə baxa bilərsiniz.